Ölkəmizdə keçirilən sərgilərdə öz nailiyyətləri ilə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Azərbaycanda bugün koronavirus infeksiyasının 995 yeni yoluxma faktı qeydə alınıb, 1136 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 29 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 301.661 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 265.539 nəfər müalicə olunaraq sağalıb, 4.169 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 31.953 nəfər olub. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 5.955, bu günə qədərsə ümumilikdə 3.114.479 test icra olunub. Xalq artisti Ağadadaş Ağayev Türkiyənin İstanbul şəhərində özəl xəstəxanalardan birinə yerləşdirilib. Bu barədə unikal.org saytı məlumat yayıb. Bildirilib ki, xərçəng xəstəliyindən əziyyət çəkən xalq artisti əməliyyat olunub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.